Azərbaycan yük qəbul edib Gürcüstan tərəfə ötürür. Azərbaycanın sərhədində olan Böyükəsi stansiyasına 14 yol var. Yəni stansiya yollarından söhbət gedir. Üzbəyizdə Qardamani stansiyasıdır. Orada 7 yol var. Və bu onu göstərir ki, Azərbaycan 2 dəfə çox göndərə bilər, amma qarşı tərəf 2 dəfə çoxu qəbul edə bilmir. O qan kimi də qan gəlir yığılır. Keçə bilmir. Tromp kimi. Hə, tromp kimi. Bunun da həlli düşünürəm ki, Gürcüstan tərəfi həmin stansiyanın yaşayış məntəqələrindən kənara çıxardıb genişləndirməlidir. İkinci bir məsələ, Gürcüstan çox gözəl iş gördü, modernizasiya etdi və orada şərqlə qərbi əlaqələndirən Rekoti aşırımı var. Çox mürəkkəb sahədir. Meyillikləri daha böyüdü. Bunu yeni tunellər vasitəsilə regionun bu arada dəmir yolu üzrə ən uzun tuneli hal-hazırda Gürcüstandadır. 8 kilometr 350 metr uzunluğunda Kveşeti-Kobi layihəsi. Həm sürəti artırdılar, həm radiusları böyütdülər və bununla da buraxılıcılıq qabiliyyəti ilə sürəti də artırdılar.